Salam əziz valideynlər və şagirdlər, mən sizlərə 3-cü sinif Azərbaycan dili dərsliyi üzərində tapşırıqların izahını verəcəm. Dünya xalqları A tapşırığından başlayaq. Şəkildəki məlumatlardan istifadə edərək müxtəlif dillərdə bir-birinizi salamlayın. Şəkildə müxtəlif xalqlar verilibdir və hər xalqın öz dilinə məxsus salamlaşma forması verilib. Siz yoldaşlarınızla hərəniz bir xalqın nümayəndəsi olaraq hərəniz bir xalqı seçib o dildə salamlaşa bilərsiniz, maraqlı bir səhnə qura bilərsiniz. Bu sizin müstəqil işinizdir. Salamlaşma adətləri mətnini oxuyaq. Hər birimiz gün ərzində dəfələrlə əl sıxıb salamlaşırıq. Salamlaşma formasının qədim tarixi var. Qədimdə kişilər özləri ilə silah gəzdirərdilər. Hər zaman döyüşə hazır olmaq üçün onlar silahı sağ əllərində tutardılar. Amma xoş məqsəd görüşəndə silah sol ələ keçər, sağ əllərini bir-birlərinə uzadardılar. Bununla da onlar sülh niyyəti ilə görüşdüklərini nümayiş etdirərdilər. Salam sözünün özü də sülh, əminamanlıq deməkdir. Bir çox xalqların özünə məxsus salamlaşma adətləri var. Hindistan. Hindlilər salamlaşarkən hörmət əlaməti olaraq ovucularını bir-birinə sıxır və əllərini sinəyə tuturlar. Qədim tarixə malik Hindistanda bu cür salamlaşma namaste adlandırırlar. Türkiyə. Türkiyədə uşaqlar və gənclər yaşlılarla salamlaşarkən xüsusi hörmət nümayiş etdirirlər. Onlar əyilib böyüyün əlini öpür və alınlarına qoyurlar. Yaponiya. Yaponlar salamlaşarkən bir-birinə baş əyirlər. Onlar öz böyükləri və müəllimləri ilə görüşərkən başlarını daha çox irəli əyirlər. Judo və karate kimi yarışlarda da rəqiblər bir-birinə baş əyirlər. Bu da həmin idman növlərinin Yaponiyada yaranması ilə bağlıdır. Hərbi salamlaşma. Yəqin ki, əskər və zabitlərin salamlaşmasını görmüsünüz. Onlar əllərini gicgaha aparmaqla hərbi salam verirlər. Bu salamlaşmanın da tarixi qədimdir. Yüzillər bundan əvvəl döyüşçü, cəngavərlər niqab taxırdılar. Dəbilqənin bir hissəsi olan niqab sifəti zərbədən qoruyurdu. Cəngavərlər bir-biri ilə qarşılaşarkən niqabı alına qədər qaldırırdılar. Bununla da onlar qarşısındakı adamın dost ya düşmən olduğunu təyin edirlər. Zaman keçdikcə hərbi geyim dəyişib, amma bu jest hərbi salamlaşma kimi qaldı. Göründüyü kimi salamlaşma adətləri müxtəlifdir, amma onların məqsədi eynidir. Görüşərkən qarşıdakı adama hörmət ifadə etmək. Mətnimizi oxuduq, tapşırıqlara baxaq, suallara cavab verin. Salamlaşarkən əl sıxmaq nə deməkdir? Salamlaşarkən əl sıxmaq qeyd olunmuşdu mətnimizdə. Bu salamlaşma formasının qədim tarixi var. Yəni, hörmət əlamətidir. Qarşıdakı insana hörmət əlaməti kimi duyulur, hörmət əlaməti anlamına gəlir. Salam sözünün mənası nədir? Salam sözünün mənası verilmişdir ki, salam sözünün mənası əminamanlıq, sülh deməkdir. Hətta salamlaşarkən əl sıxmaq o mənaya gəlir ki, yəni silah həmişə sol əldə olurdu, silah həmişə sağ əldə olur. Amma onlar yəni salamlaşarkən silahı sol ələ alıb, sağ əllə salam verirdilər. Bu da qarşında olan insanla sülh niyyəti mənasına gəlirdi. Sülh niyyəti ilə görüşmək mənasına gəlirdi. Salam sözünün mənası dedik ki, sülh, əminamanlıq deməkdir. Hərbi salamlaşmanın tarixi nə ilə bağlıdır? Hərbi salamlaşma haqqında burada məlumatlar verilmişdir ki, hərbi salamlaşmanın tarixi qədimdir. 100 illər bundan əvvəl döyüşçülər, cəngavərlər niqab taxırdılar. Dəbilqənin bir hissəsinə olan niqab sifəti zərbədən qoruyurdu. Onların yəni salamlaşma forması haqqında burada məlumat verilmişdi. Sonra mətndə hansı xalqların salamlaşma adətləri ilə tanış oldunuz? Mətndə Yapon, Türk, Hintlilərin salamlaşması ilə tanış olduq. Xalqlar deyir. Bəli. Burada da qeyd olunur. Davam edək. Mətnin sonuncu hissəsi əvvəlkindən nə ilə fərqlənir? Mətnin son hissəsi əvvəlkindən o ilə fərqlənir ki, mətnin əvvəlində müxtəlif xalqların salamlaşma adətlərindən danışıbdır. Gördük ki, Yapon xalqının, Türk xalqının
salamlaşma adətindən danışıbdı. Amma mətnin sonunda nədən danışılıbdı? Mətnin sonunda hərbi salamlaşmadan danışıbdı. Hərbi salamlaşmanın tarixindən danışılıbdı. Əksər xalqlarda olan hərbi salamlaşmanın tarixindən danışılmışdır. Yəni fərq budur. Sonda hərbi salamlaşmadan, əvvəldə isə xalqların ümumi salamlaşma adətlərindən danışılmışdır. Salamlaşarkən istifadə olunan sözləri, ifadələri seçib yazın. Altından xətt çəkəcəm. Xoş gördük. Salamlaşarkən xoş gördük deyirik. Salam, sabahınız xeyir. Axşamınız xeyir. Hər vaxtınız xeyir. Salamlaşarkən bu ifadələrdən istifadə edirik. Növbəti tapşırığa baxaq. Dostunuzla birlikdə salamlaşma forması düşünün və sinif yoldaşlarınıza təqdim edin. Cütlərlə iş şəklində parta yoldaşınızdan bir salamlaşma forması düşünə bilərsiniz və bunu gedib sinif yoldaşlarınıza təqdim edə bilərsiniz. Bu sizin müstəqil işinizdir. Salamlaşma adətləri informativ mətindir, yoxsa bədii mətin? Fikrinizi əsaslandırın. Əvvəlcə gəlin informativ mətnin tərkib hissələrini oxuyaq. Sonra B tapşırığını əsaslandıraq. İnformativ mətnlərdə bədii mətnlər kimi giriş, əsas, sonluq hissələrdən ibarət olur. Biz bilirik ki, mətnlər 3 hissədən ibarət olur. Giriş hissə, əsas hissə, sonluq hissə. Giriş hissədə ümumi məlumatlar verilir. Əsas hissədə hadisələr sadalanır. Mətnin əsas hissəsindən hadisələrdən bəhs olunur. Sonluqda isə biz ümumi nəticəyə gəlirik, nəticə çıxarırıq və mətni sonlandırırıq. Bizə sual verir ki, salamlaşma adətləri mətni informativ mətindir. Əlbəttə ki, informativ mətindir. Çünki orada xalqların salamlaşmasından danışır, salamlaşma adətlərindən danışır və bu da faktlara əsaslanır. Həqiqətən də biz axtarsaq görərik ki, həmin xalqlarda o cür salamlaşmalar var, faktlar var. Faktlardan sübut edə bilərik. Bəli, informativ mətindir. C tapşırığında deyir ki, sxemə uyğun olaraq salamlaşma adətləri mətninin tərkib hissələrini müəyyən edin. Biz bildik ki, informativ mətn də 3 hissədən ibarət olur. Giriş hissə, əsas hissə, sonluq. Giriş hissədə nələr verilir? Mövzu haqqında ümumi məlumat verilir. Biz salamlaşma adətləri ilə əlaqələndirsək, salamlaşma adətləri mətnində baxın. Bu ilk hissə olacaq giriş hissə. Gördüyümüz kimi burada ümumi məlumat veribdir. Bizə deyir, hər birimiz gün ərzində dəfələrlə əl sıxıb salamlaşırıq. Sonra salamlaşma sözünün mənasını verib ki, sülh, əmin-amanlıq deməkdir. Ümumi giriş məlumatlar veribdir. Bu olacaq giriş hissə. Sonra isə əsas hissədə mövzuya uyğun məlumatlar, faktlar verilir. Biz də mətnimizin əsas hissəsində mövzuya uyğun olaraq Hind, Türk, Yapon xalqlarının salamlaşmasından danışdıq. Hərbi salamlaşmadan danışdıq. Hərbi salamlaşmanın tarixindən danışdıq. Bunlar hamısı əsas hissədə verilmişdir. Sonluq nədir? Sonluq məlumatlar ümumiləşdirilir və nəticə çıxarılır. Məlumatlar ümumiləşdirilir, nəticə çıxarılır. Baxın, son olaraq biz burada ümumiləşdirdik, nəticə çıxartdıq. Hansı nəticəyə gəldik? Göründüyü kimi salamlaşma adətləri müxtəlifdir. Amma onların məqsədi eynidir. Baxın, son olaraq nəticəyə gəldik. Görüşərkən qarşıdakı adama hörmət ifadə etmək. Yəni, istər xalqlar arasında olan salamlaşma olsun, istər xalqlarda olan hərbi salamlaşma olsun. Hamısında son olaraq o nəticəyə gəlirik ki, salamlaşma qarşıdakı adama hörmət ifadə edir. Sonra Ç tapşırığında deyir ki, salamlaşma adətləri mətninin girişindən əsas hissəyə keçid edən cümləni oxuyun. Girişindən əsas hissəyə keçid edən cümlə hansı cümlədir? Girişdən əsas hissəyə keçid edən cümlə baxın budur. Bir çox xalqların özünə məxsus adətləri var. Bu cümlə giriş hissədən, bax bura giriş hissə idi, girişdən əsasa keçid edən cümlədir. Bir çox xalqların özünə məxsus salamlaşma adətləri var. Davam edək. Gəlirik dil qaydalarına. Aşağıdakı sözləri cədvələ uyğun qruplaşdırın. Qruplaşdıraq.
Sualları verib kim, nə, hara. Bakı hara sualına cavab verəcək. Üzərində yazıram. Cədvəl aşağısına yazmaq üçün yer məhduddur. Cido nə sualına cavab verir? Qazax hara sualına cavab verir? Rəşid insan adıdır. Kim sualına cavab verir? Yarış nə sualına cavab verəcək? İdman. Üzr istəyirəm. İdman deyil, idmançıdır. İdmançı kim sualına cavab verəcək? Final nə sualına cavab verəcək? Aslan insan adıdır. Böyükdən yazılır. Kim sualına cavab verəcək? Round nə sualına cavab verəcək? Quba hara sualına cavab verir? Otaq hara sualına cavab verir? Döyüş nə? Döyüş. Hamısının sonunda sual işarəsi qoyuruq. Seymur kim? Seymur. Bayraq nə? Bayraq. Qələbə. Nə? Qələbə. İndi isə gəlin isim ad bildirən sözlər haqqında danışaq. Biz bilirik ki, əşyanın adını bildirən nitq hissəsinə isim deyilir. İsim kim, nə, hara suallarına cavab verir. Qayda olaraq bizə verib ki, ad bildirən sözlərə isim deyilir. İsim canlı və cansız varlıqların, eləcə də yerin, məkanın adını bildirir. Diqqət etməliyik. İsimlər cansız varlıqlar, canlı varlıqlar və yer, məkan olaraq qruplaşdırılır. Cansız varlıq deyəndə masadır, kitabdır, qələmdir, dəftərdir, pəncərədir, qapıdır. Yəni cansız olan əşyalar nəzərdə tutulur. Və nə sualına cavab verir? Canlı varlıqlar bölünür. İnsan anlayışı bildirənlər, insan bildirənlər. İnsan anlayışı varsa, həkim, müəllim, hərbiçi, dənizçi, balıqçı, bunlar olacaq. Kim sualına cavab verəcək? Çünki insan anlayışı var. Canlı varlıqlar bölünür. İnsan anlayışı bildirənlər, yəni insan olaraq qruplaşdırılır. Bir də heyvanlar, bitkilər, bunları da canlı kimi düşünə bilərik. Ancaq məsələn, şirdir, delfindir, bülbüldür, canlıdır. Ancaq nə sualına cavab verəcək? Kim sualına cavab verməyəcək? Olur bəzən bədii mətnlərdə dilə gəlib danışırlar, insana aid xüsusiyyətlər daşırlar. O zaman kim sualına cavab verir? Onları qarışdırmayın mətn daxilində. Amma bədii mətnlərdə, yəni heyvanlar nə sualına cavab verir? Bir də yer, məkan bildirən isimlər var. Dağdır, kənddir, şəhərdir, bazardır, məktəbdir. Bunlar da hara sualına cavab verəcək. Demək, biz hansı mənaya gəldik? Son olaraq nəticə çıxaraq, isimlər canlı varlıqlar, cansız varlıqlar və yer, məkan bildirən isimlər olaraq qruplaşdırılır. Cansız varlıqlar nə sualına cavab verir? Canlı varlıqlardan insan anlayışı bildirənlər kim? Heyvan anlayışı olanlar nə sualına cavab verəcək? Yer, məkan bildirənlər də hara sualına cavab vermiş olacaq. Verilmiş sözlərə uyğun şəkilçi artırmaqla kim sualına cavab verəm? Sözlər düzəldin. Baxaq, arı olsun arıçı. Pambıq, pambıqçı. Mən üzərində yazıram, yəni şəkilçini əlavə edib yazasınız. Məsələn, üzüm olacaq üzümçü. Traktor, traktorçu. Çu şəkilçisi artırıq. Sənət peşə bildirən çı üstü 4. Yəni çı, çi, çu, çu şəkilçisi artırmaqla düzəldib kim sualına cavab verən sözlər düzəldib yaza bilərsiniz. Yazı olacaq yazıcı. Neft, neftçi. Qoruq, qoruqçu. Bağ, bağçı. Bağban da ola bilər. Vətən, vətəndaş. Sənət, sənətçi. Sənətkar da ola bilər. Sonra diqqət edək. Bir çox varlıqları gözlə görmək, şəklini çəkmək mümkündür. Məsələn, bayraq, ağac. Belə varlıqlar bildirən isimlərə konkret isimlər deyilir. Lakin elə varlıqlar da var ki, gözlə görünmür, yalnız təsəvvür olunur. Məsələn, fikir, sevinç, belə varlıqlar bildirən isimlər isə mücərrəd isimlər deyilir. Diqqət edirik əziz şagirdlər. İsimlər həmçinin konkret və mücərrəd isim olmaqla qruplaşdırılır. Konkret isim nədir? Konkret isim
Biz onu gözümüzdən görürük, əlimizdən toxunuruq, şəklini çəkə bilirik. Məsəl üçün kitab. Kitabı biz əlimizə ala bilərik, düzdürmü? Gözümüzdən də kitabı götürüb əlimizə gözümüzdən görə bilərik. Həmçinin şəklini də çəkə bilərik. Demək, gözümüzdən görürük, toxunuruq, şəklini çəkirik. Bunlar olur konkret isimlər. Yəni gözümüzdən gördüklərimiz olacaq konkret isim. Amma gözümüzdən görə bilmədiyimiz, əlimizdən toxuna bilmədiyimiz, şəklini çəkə bilmədiyimiz, təsəvvürümüzdə olanlar olacaq mücərrəd isimlər. Məsəl üçün fikir, ağıl, həyəcan, sevinç. Bunlar olur mücərrəd isimlər. Ağıl, ağlın şəklini çəkə bilərik. Ağla əlimizdən toxuna bilərik. Əlbəttə ki, xeyr, mümkün deyil. Bax, bu cür isimlər olacaq mücərrəd isimlər. Ç tapşırığında bizə deyir ki, mücərrəd isimləri seçib yazın, qarşısında sualını qeyd edin. Bu isimlər hansı suala cavab verir? Dəniz konkret isimli, gözümüzdən görüb əlimizi vura bilərik, şəklini çəkə bilərik. Baxın, əziz şagirdlər, həyəcan, həyəcan. Bizə deyir, mücərrəd isimləri seçib yazın, sualını da yazın. Həyəcan nə? Həyəcan. Kitabxana konkret isimdir, gözümüzdən görə bilirik. Şair konkret isimdir, gözümüzdən görə bilirik. Türkiyə konkretdir. Yaxşılıq, yaxşılıq artıq yaxşılıq bir hissdir. Təsəvvürdə olur. Biz onu görə bilmirik. Yaxşılıq nə? Yaxşılıq nə sualına cavab verəcək. Mühəndis kim sualına cavab verir? Gözümüzdən görə bilirik. Ağıl, yəni mühəndis konkret isimdir. Ağıl, ağılı görmək olmur. Mücərrəd isimdir. Ağıl nə? Ağıl. Qorxu, mücərrəd isimdir. Qorxu nə? Qorxu. Hasar, hasarı gözümüzdən görürük, şəklini çəkirik. Bəzən olur, şəkil çəkəni bir ev şəkili çəkirik, qırana da hasar çəkirik. Görürsünüz, şəklini çəkmək olur. Gözümüzdən görürük, hər birimizin həyətimizə, yəni qonşunun həyətindən, küçədən fərqləndirmək üçün hasar çəkilir. Gözümüzdən əlbəttə ki, görürük, konkret isimdir. Bir də qələbə. Nə? Qələbə. Qələbə. Olacaq. Nə? Nə sualına cavab verir? Və olur mücərrəd isim. Bu isimlər demək ki, nə sualına cavab verir? İzahlarımız bu qədər əziz şagirdlər. Növbəti izahlarda görüşürüz.